Bundan sonra kariyerini Fransa'da devam ettirecek İbrahim Avvacı'nın Saint-Étienne'le müqavilə bağlaması yerli azarkeşler tarafından büyük coşkuyla karşılanıb. Klubun sosial şəbəkə hesablarında fanatların Senegallı futbolcuya dəstək xarakterli şərtlərini görmək mümkündür. Sportinfo AS saytı xəbər verir ki, hiss olunur ki, İbrahimanın internet qaynaqlarındakı göstəriciləri və YouTube'daki görüntüləri Saint-Étienne'in azarkeşlərini razı salıb. Fanatlardan birinin yazdığı şərh isə kifayət qədər maraqlı olub. Antonin Çevtervacini bu ilin əvvəlində fransızlara qarşı etdiyi əməlinə görə xatırladığını yazıb. Liga 2 təmsilçisi üçün yaxşı müqavilədir. Vacı ötən mövsüm konferans ligasında çıxış edib, Marcel'in qapısına yol tapmışdı. Amma sonradan hakimə yaxınlaşaraq, qolu handbol üslubunda qapıdan keçirdiyini etiraf etmişdi. Məncə bizim üçün faydalı olacaq. Vacı bu ilin fevralın 24-də Avropa Konferans Ligasının playoff mərhələsi çərçivəsində Bakıda baş tutan Qarabağ-Marsel qarşılaşmasında əli ilə rəqibin qapısına yol tapmışdı. Fransız futbolçuların təkidindən sonra işə Qurban Qurbanov qarışmış, İbrahim topa əllə toxunduğunu etiraf etmiş, nəticədə hesaba alınan qol ləğv olunmuşdu.